Birleşmiş Arap Emirlikleri'nin Abu Dhabi şehrinde ADEX 2021 Beynəlxalq Müdafiə Sərgisi öz işine başlayıb ve məhz bu sərgi dünyada keçirilen silah sərgileri arasında sadece 3 en büyük silah sərgisi içerisindedir. Çok büyük bir arazide dünyanın 59 ölkəsinin 900'dən artıq silah sərgisinin iştirakçısı var ve bu silah sərgisinde esasen silah istehsal edilen müdafiə sisteminde çalışan şirketler öz məhsullarını bir qayda olarak təqdim edirlər. Dünyanın en büyük qabaqcıl ölkələrinin çok büyük şirketleri burada təqdim olunub ve onları tabii ki saymanla qutaran deyil. Nəzərə almaq lazımdır ki, məhz Abu Dhabi şəhərinin özündə də pandemiya ilə bağlı mübarizə tədbirləri çok sert olduğundan bir sıra ölkələr bura gələ bilməyib. Digər tərəfdən məhz burada ümumiyyətlə təhlükəsizlik tədbirləri çok güclü qurulub. Ama bütün bunlara bakmayarak Azerbaycan'ın özünün bu sergide xüsusi yeri var. Sebep çok sadedir. Şurasıdır ki biz büyük müharibede, vətən müharibəsində qalib gələndən sonra bize çok büyük maraq var. Ve elə ona göre de Azerbaycan'ın Müdafiə Sənayesi Nazirliyi bu sergide iştirak edir. Külli miqdarda bu sergide bizim öz istehsal elədiyimiz silah və atıcı növlər, eləcə də mina atanlar, müxtəlif çaplı təyinatlı döyüş sursatları, pilotsuz uçuş aparatları, bir sözlə 106 adda bizim bu sərgidə məhsulumuz var. Və bütün bu məhsulların hər birini indi hal-hazırda təsvirlərdə də görürsünüz. İstər müxtəlif kalibrli patronlar, tapancalar, qumbara atanlar, atıcı silahlar və müharibədə bizə qələbəni təmin edən silah növlərindən biri. Söhbət təbii ki İti qovan pilotsuz uçan aparatlarından gelir. Bütün bunların hamısı bu sərgidə təqdim olunur. Bununla bağlı nəzərə almaq lazımdır ki, bu sərgidə Ermənistan da var. Və bu Ermənistanın bu sərgidə özünü hansı formada və necə təqdim etdiyini görmək istəyirsinizsə, gözünüz Real TV-də olsun. Bu gün ərzində biz sizə bu sərgidə Ermənistanı da göstərəcəyik.